Ha tamam Meriye. İndi oturmuşum. Test alabilirim, test gidelim. Mən çox danışan deyiləm, çox danışmaq naram yox. Qısa konkret, hə, yox, bəli, xeyr. Deyəcəm, gedəcəm. Yaxı, necəsən? Əla. Bəli. Mən, nəysə, uzatma. Tez danışmaq istəyirəm. Tez o, tez o. Çoxdan da filmlərə çəkin. Sənəm tərifləmirəm, Rafay Məmlə danışıram. Kəs səs. Rafay Məmlə danışıram, getdim, qəst eləm, paxıl. Qurtdu. Ən çətin səhnə, bir dənə səhnə vardı, dayanmadan, stop vermədən, koridordan gəliş və onu tamaşaçılar görəcəklər də. Bir dublə çəkildi və məkanlar tez-tez dəyişirdi. Həm kamera hərəkətdəydi, həm mən hərəkətdəydim. Arxada səhnələr dəyişirdi, məkanlar dəyişirdi. Həm texniki heyət çalışırdı, həm operator çalışırdı, həm də ki orada rəssamlar çalışırdı. Çox maraqlı səhnə idi. Ən çətin məncə o səhnə idi. Və yerdə uzanmaq filan peşməkan onlar ayrı məsələ. Var ki, yerdə sürünmək, paltarımızın rəngi qapqara olmuşdu, o səhnələri görəcəksiniz. Amma mənə görə ən çətin səhnə oydu. Təbii ki, həmişə tam olmur, amma bacardığım qədər çalışırdım, yaxşı nəticə göstərim. Məncə, bacarmışam. İlkin, Tali, Əli bəy hansı uğurludur? Hər üçü uğurludur. Hər üçünün maraqlı tərəfləri var, hər üçünün maraqlı oyunu var və mən hər üçü ilə oynamaqdan, bir səhnədə olmaqdan doğrudan da həzz aldım. Mən özüm də belə fikirləşirəm, amma ətrafdan da işləyirəm ki, çox maraqlı kasta, çox maraqlı aktyor heyətidir. Bu qədər maraqlı aktyorların toplusu hər hansı bir filmdə olmayıb. Xüsusilə Rafael müəllimin filmdə adını işləndə. Bu filmdə demək olar, çox gözləmədim. Bəlkə mən gözləməyi hiss eləmədim, o bayaq soruşacaq ki, heyət, aktyor heyəti. Gəlib gözləyəndə belə onlarla söhbətləşib, danışıb, hətta bizi susturmaq olmurdu. Hətta bizi susturmaq olmurdu, yəni o dərəcədə bir araya toplaşanda maraqlı vaxt keçirirdik ki, bəlkə gözləmişəm, mən o gözləməyi hiss eləməmişəm o dərəcədə. Yəni, hansı vaxtda deyilsə, o vaxtda gəlirdim, çox da belə gözlədiyim bir şey olmayıb. Setin yeməklərindən yox. Razı deyildim. Bir dənə axırda şey oldu, qonaqlıq oldu, kebab qonaqlığı. Onda da mənə demədilər ki, yiyib içmək olacaq. Mənə tox gəlmişdim, heç nə yemədim. Amma ondan əlavə setin yeməkləri, makaron çəkmişəm. Vilka gəlib iki dənə dişli. Həyatımda iki dəfə gördüm. İki dişli vilkanı bu setdə gördüm. Yəni belə. Aa, yox, Fadım üçün indi pislədim, hə? Yox. Fadım çox maraqlı bir hadisəsi baş verdi filmdə. Lazım olmayan adama zəng elədi və dedi ki, pəpəş gəlir, pəpəş gəlir. Səma ilə məni birləşdirən, hamını bir araya toplayıb, öz fikirlərini hamıya yeridə bilən, bəlkə o xarakter, ordunu başına toplayıb, başda gedən. O xasiyyəti haradasa, biraz məndə azdır, onda daha çoxdur. Başqa hansı xarakterləri mənə yaxandı Səmanın? Səman, o çəkişlər çox xadam olub deyə biraz unutmuşam düzündəyim. O biraz çox emosionaldır, mən o qədər emosional deyiləm. Çox yaxın cəhətlərimiz belə yoxdur. Səman ilə real həyatda görüşsəyib, üz-üzə diyanısəyib, nə deyərdim? Baxır hansı vəziyyətdə də, indi o Səmanın vəziyyətləri çox da axı filmdə. Əvvəllər belə çox şən, ekstremə hazır. O vəziyyətləri daha belə maraqlı olardı, danışmaq, dostlaşmaq, rəfiq olmaq, bəlkə onunla bərabər o şeylərə, əməliyyatlara getmək. Hər şey yaxşı olacaq Səman, ürəkli o. Aha, sonra. Tamaşaçı nə bilet aldı? Tamaşaçı vaxtını maraqlı keçirəcək və sevinəcək ki, Azərbaycanda kino inkişaf eləyir, maraqlı nəsə işlər var. Daha sonra bayaq talet deyəndə beynimə batdı. Doğrudan da qarışıq hisslər var, qarışıq emosiyalar var. Yəni, hissdən hissə, emosiyadan emosiyaya rəngarəng hisslər keçirəcəklər. Mən əminəm ki, bu film bu hissləri tamaşaçıya ötürəcək. Ona görə dəyər. Gəlin, gəlin baxın. Səma ilə görüşək, tələsin.